Gidib üzündə ən məşhur kahamız Ağzı Yastı kaham. Deyiləni görə buradan yeraltı tunel qayının altından gedib Şorbağın yanından o tağ var oradan çıxardı. Qabaqlar elə deyirdilər. Pişik atmışlar, pişik gedib sağ salama çıxmışdı. Nəysə, yollar çox güman ki, dağılmışsa da olar. Neçə yüz illərdir. Ancaq kaha yerindədir olduğu kimi. Bu da kahanın üst tərəfi. Dedi, ilan zat hələ gözümə dəymir, amma qabaqla qorxduğumuz bir şey vardı. Qaya qarpan. Deyirdiləri, qaya qarpan adamın üzünə yapışanda nə bilim, qopmur, ayına qarmır. Yekə kərtənkələ, çox qorxurduq ondan. Təhdid görükür, havalar çox da isti deyil, ancaq var. Amma aprel ayında, yəni Şuşada heç bir vaxt belə temperatura mən görməmişəm. Nəyə görə? Yaşamışıq 30 il. İqlim dəyişib çox güman ki, Allaha and olsun, qolaçıq gəzməyəsən. Bəsə hal-hazırda 22-23, bəlkə 24 dərəcədir. Yəni dağ yerində o 22-24 dərəcə əməli başı istidir də aprel ayında. Məsələn, iyun ayında başa düşər olar. Ancaq aprel ayında 22-23, nə bilim, 24 dərəcə çox maraqlıdır. İqlim dəyişib də. Bütün dünyada kainatın iqlimini dəyişdiriblər. Gördüyünüz kimi, cıdır düzü görükür. Müxatər, Topxana, Kaha, Topxana meşəsi olduğu kimi möhtəşəmliyindən qalıb. Quzğunlar göydə uçurlar. Yəqin hələ ermənilərin leşindən qalıb ona görə. Hal-hazırda yenə Cıdır düzündəyəm. Baxın, Cıdır düzünün özünə məxsus gülü çiçəyi. Zatlarını bilmirəm, ancaq gözəldir. Baxın. Sizə sənlə göstərəcəm. Dağ çiyələyi. İnşallah bir 10-15 gündən sonra Maynaxırana yaxın yeməli olacaq. Bax, dağ çiyələyi çiçəkləyibdir. Sadəcə olaraq hələ burada seyrəkdir. Yuxarılarda çoxdur. Bu da bağ çiyələk, dağ çiyələk. Gül çiçək, dağ çiyələk hələ. Tam gül çiçəkləri açmıyıb. İnşallah bura bir 15-20 gündən sonra Maynaxırların iyuna gözəl olacaq buralar. Həm otun səviyyəsi qalxacaq, həm də ki, hər yer gül çiçəyi olacaq inşallah.